Bahalı xərçəng müalicəsi bir çox vətəndaşı evsiz qoyur. Səbəb isə Amerikanın Şimali Karolinadakı Atrium Hills xəstəxanasının müalicə borcunu ödəyə bilməyən pasiyentlərin evlərini əllərindən almağıdır. Xəstəxananın minlərlə insanı küçədə qoymağı ilə bağlı xəbərindən sonra isə tibb müəssisəsi 11.500 ailənin borcunu bağışlayıb. Hazırda verilən statistik göstəricilərə görə Amerikalıların tibbi borcu təxminən 220 milyard dollardır. Duke Universitetinin Hüquq Fakültəsi və Şimali Karolina Dövlət Xəzinədarı tərəfindən aparılan araşdırmaya görə 2017-ci ilin yanvarından 2022-ci ilin iyun ayına qədər Şimali Karolina xəstəxanaları 7517 xəstəni və onların ailə üzvlərini ödənilməmiş tibbi ödənişləri toplamaq üçün məhkəməyə verib. Məlumatda deyilir ki, pasiyentlərin bu borcu xəstəxanaya vaxtında ödəmədikdə əsas borca əlavə olunan faizlərlə bərabər ümumi 57,3 milyon dollar borcu var.